Daha önce daha 5 lira. Ya burada ya. Daha şey benim de sizin kimi bir defa kabul edemedim hani. Kabulunda oldum. Yastığı koydu sizin kimi başına altına. Hala bugünkü güne kadar 5 yıl 5 aydın. 5 yıl 5 aydın. Ben hala bu bütün şahitlerimizin benim oğlum içinde olmakla bütün devlet memurları, nazirler, bütün şahitlerin kanı bahasına oturması oldu. Bu oyunu kutlar. Bu burada yaşıyorsunuz. Bəli. Arkadaşım. Çok danışıldı. Ancak Stansun kaydı. İnşaftan danışılmadı. Evet, danışılmadı. 7 başı ailenin heç birinin sənəti yoktu o evde yaşamağa. Ona göre ki, hara gedirəm, müraciət edirəm, deyir 7 min, deyirlər, indi deyirlər 5 min manat. Siz bir insan kimi vicdanımızın səsini dinleyip, ölkədə olan bu korrupsiya dalgasını, bu korrupsiya insanların iliyini soğurur, bizi bu vəziyyətdə qoyub, bu təhsildən, səhiyyədən başlayır, bütün cəmiyyətimizin xərçəngi basıb. Bu haqda Milli Məclis kürsüsündən bir çıxış eləmişsiniz. Bəli, indi mən deyim, kim ki işlətlə və korrupsiyada məşğul, bu ölkənin düşmənləri. Tahir müəllim dedi ki, mən bu stansiyasını çox, mən Tahir müəllimin qabulunda 3 dəfə özüm gedmişəm, bir dəfə də bu valerini aparmışam. Saatle, 2 saatle gözlemişim orada bizi kabul edilen olmuyor. Kömekçisi oldum.